1993 yıl, Ağustos 23'ü Ermeniler Füzuli ve Cebrail rayonlarını işgal etti. İşğal nəticəsində Cəbrayildə 400 nəfərə yaxın şəhid, 177 nəfər müharibə əlili olub, 91 nəfər isə itkin və əsir düşüb. 80 minlə çox əhalisi olan Cəbrayil rayonunun əksər sakinləri Azərbaycanın müxtəlif bölgələrində məcbur köçkün kimi yaşayırlar. Amma artık tarix değişti. Gözəl diyarımız olan Cəbrayil rayonu güclü ve iradeli ordumuzun sayesinde 2020 yıl oktyabrın 4-də işğaldan azad edildi. Cəbrayil rayonunun sakinleri artık özgür yuvasına kavuşabilecekler. Bundan sonra isə Ali Başkomandanın qətiyyəti və ordumuzun əzmi sayəsində Füzulimiz və Qarabağın digər bölgələri də alınmaq üzrədir. Qələbə bizimdir, Qarabağ Azərbaycandır.